Dövlətlərin milli təhlükəsizliklərinin əsas elementlərindən biri də ərzaq təhlükəsizliyidir. Burada əsas prioritet minimum istehlak səbətinə daxil olan əsas ərzaq məhsullarının hətta ən ağır böhran vəziyyətində belə əl çatan olmasıdır. Son illər qlobal istiləşmənin və müharibələrin fonunda dünyada da ciddi ərzaq problemi yaşanır. Azərbaycan rəsmiləri bunun ölkə üçün heç bir narahatlığa səbəb olmadığını desə də, artan ərzaq qiymətləri bu istiqamətdəki vəziyyətin ürəyə açan olmadığını göstərir. Azərbaycan Respublikasının Milli İqtisadiyyat Perspektivi üzrə strateji yol xəritəsində ölkənin ərzaq təhlükəsizliyinin tam təminatı ilə bağlı hədəflərində ərzaq təhlükəsizliyi üzrə monitoring və informasiya sisteminin digər müvafiq yerli və beynəlxalq məlumat sistemlərinə inteqrasiya ediləcəyi və bu sistemlərlə əlaqəli fəaliyyət göstərəcəyi qeyd olunurdu. İqtisadçı ekspert Eldəniz Əmirov deyir ki, heç bir ölkədə ərzaq təhlükəsizliyi ilə bağlı rəqəmlər əl çatan olmur. Bununla belə Azərbaycanın həm buğday idxalında, həm də ərzaq təhlükəsizliyində rol oynayan digər məhsulların idxalında maksimum göstəricilərə nail olduğu bəllidir. Eldəniz Əmirovun fikrincə, bu baxımdan ölkənin qarşıya qoyulan hədəflərə çatdığını söyləmək olar. Hər bir ölkənin öz deməli ərzaq ehtiyatı vardır. O cümlədən də Azərbaycanın taxıl fondu vardır və fondda da bu ilin əvvəlindən başlayaraq idxal həcmlərini maksimum dərəcədə toplamaqla ərzaq təhlükəsizliyinin təmin olunmasında buğdanın çəkisi, xüsus çəkisi çox yuxarıdır. Buna görə də həm buğda idxalında, eləcə də ərzaq təhlükəsizliyində oynayan digər qida məhsullarının idxalında maksimum şəkildə daha yaxşı göstəricilərə nail olmaq qarşı məqsəd kimi qoyulmuşdur. Düşünürəm ki, bu məqsədə də kifayət qədər nail olunmuşdur. Hansı aylarda problem yaranır? İqtisadçı Elçin Rəşidov isə deyir ki, ərzaq təhlükəsizliyi ilə bağlı qeyd edilən tədbirlər müəyyən qurumların maraqlarına uyğun gələn şəkildə icra edilir və ölkənin ümumi iqtisadi maraqlarını əks etdirmədiyinə görə elə iqtisadiyyat üçün də zərərli olur. Ümumilikdə ərzaq təhlükəsizliyinin konturları dəqiq çizilməyibdir. Ərzaq təhlükəsizliyində bəziləri bütün ərzağı daxil edir. Amma biz necə məsələn deyək ki, kürünü hansı ki ancaq deyək ki, kiçik qruplar tərəfindən istehlak edilə bilər, onu ərzaq təhlükəsizliyi elementi hesab edək və yaxud başqa. Ona görə dəqiq müəyyənləşdirməlidir ki, nədən bizə nə qədər lazım olanda, tutaq ki, kərə yağının miqdarı nə qədər lazım olanda, bitki yağları növləri üzrə bizə nə lazım olanda, nə qədər lazım olanda, biz artıq deyə bilərik ki, yaxud taxılın növləri üzrə. Çünki hətta taxıl dedikdə bəzən ancaq ərzaqlıq buğda nəzərdə tutulur, amma qeyri-ərzaqlıq buğda da deyək ki, bu malqarı yemi üçün istifadə olunur, hansı ki növbəti süt və ət ərzaqlarının əmələ gəlməsində iştirak edir. Yəni, bunların hamısının nə qədər lazım olması barədə dəqiq konturlar cızılmalıdır ki, biz konkret şəkildə deyək ki, budur, budur. İqtisadçının fikrincə, Azərbaycanda ərzaqlıq buğdanın istehsalının istehlakdan az olması və dünya okeanına çıxışın olmaması ölkəni qonşu dövlətlərin kaprizlərindən asılı vəziyyətə salır. Məsələn, bizim belə bir Rusiya kimi kaprizli qonşumuz var ki, müəyyən dövrlərdə bizə hansısa qidanı müəyyən səbəblərdən verməyə bilər və necə ki, Avropanı qaz və neftlə şantaj edir, eləcə də Azərbaycanı buğda ilə şantaj edib, öz istədiyi hansısa siyasi dividendləri tələb edə bilər. Yəni, bunun əslində belə baxsaq, o qidadan da, ərzaqdan daha çox burada bir siyasi söhbət var və bunun qarşısını almağın, ümumiyyətlə, ərzaq təhlükəsinin qarşısını almağın əsas 3 yolu var. Bunlardan yalnız biri yerli istehsalı artırmaqdır. Digəri, bu ambarların həcmini artırmaqdır. Yəni, buğda ambarlarına təchiz edirik. Və üçüncüsü, idxalın diversifikasiyasıdır. Yəni, biz İran vasitəsilə, ikincisi Gürcüstan və Gürcüstanı dənizdən gətirmək vasitəsilə, eyni zamanda Xəzər dənizindən istifadə etməklə Qazaxıstan vasitəsilə, yəni, bu müxtəlif taxılın gətirilməsi alternativləri düşünülməlidir. Elçin Rəşidov qeyd edir ki, hazırda ölkədə xüsusilə məmurların maraqlarına xidmət edən pambıq istehsalı geniş yayılıb ki, bu da ərzaq təhlükəsizliyinə zərər vuran əsas amillərdəndir. Arxasında məmurlar durmaqla ciddi bir pambıq və ölkə üçün çox zərərli bir subsektor olan pambıq subsektoru var və o pambıq subsektoru məhz o məmurların maraqlarına xidmət etmək məqsədi ilə ciddi şəkildə heç bir digər sektorların görmədiyi qədər subsidiyalaşdır. Amma nəzər alın ki, pambığın ərzaq təhlükəsində heç bir dəxli yoxdur, ümumiyyətlə ərzaq deyil. Yəni, o baxımdan
hesab edin ki, Azərbaycanda əgər ərzaq təhlükəsinə ən ciddi vuransa əmrlər, həm iqtisadiyyata zərər vurur, çünki ümumiyyətlə pambığın istehsalı, biz onu təhlil də etmişəm, mən şəxsən və hökumətə də təqdim etmişəm. Yəni, hesab edin ki, pambığın istehsalı iqtisadiyyat üçün zərərli olmaqla bərabər, yəni o subsidiyanın dövlət xərclərinin hesabına hansısa istehsalçılar üçün maraqlı ola bilir. Bunun kombaynlar da subsidiya olunubdur, bunun torpağı da subsidiya olunubdur, hətta alışında belə pambığın subsidiya var. Eyni zamanda pambıq hal-hazırda zavodlarının qanunsuz, qanuna zidd belə bir, hətta bu cinayət məcəlisində qeyd olunmuş elementli bir kartel söhbəti. Yəni, onların arasında kartel razılaşması olur və bu mətbuada da çıxır. Keçən mətbuada çıxmışdır ki, onlar razılaşıblar və bu fermerlərə qiymətin neçə olacağını müəyyən ediblər. Yəni, bu birbaşa kartel sözləşməsidir, zərərlidir, qanunsuzdur və eyni zamanda bir baxın, üçüncü tərəfdən həm də ərzaq təhlükəsindən təhdiddir. Yəni, pambığın əgər ölkədə istehsalı yığışdırılarsa, bundan iqtisadiyyat udar, böyüyər, ödəmimiz artar və eyni zamanda ərzaq təhlükəsi məsələsi də qismən həll olmuş olar. Onun, çünki onun pambığın becərdiyi ərazilərdə taxıl da becərilə bilir, əsasən, əksər ərazilərdə. Azərbaycan Respublikasının İqtisadiyyat Nazirliyinin mövzu ilə bağlı göndərdiyimiz sorğuya cavabında qeyd olunub ki, ərzaq təhlükəsizliyi ilə bağlı ciddi addımlar atılıb. Dünya üzrə buğda bazarında mövcud vəziyyətin monitoringi zamanı Rusiya hökuməti tərəfindən buğda ixracına məhdudiyyətlərin qoyulması riski nəzərə alınaraq, ölkənin un və un məhsulları ilə təminatında yarana biləcək problemlərlə bağlı qabaqlayıcı tədbirlər üzrə təkliflər hazırlanaraq hökumətə təqdim olunub və Azərbaycan Respublikası Nazirlər Kabinetinin müvafiq qərarına əsasən 2021-ci ilin fevral ayından ilin sonuna dək un istehsalçılarına subsidiya ödənilib deyə cavabda qeyd olunub.